sentyabrın 29-unda Ellen Art Center'da Turan Nazirova'nın sərgisi keçirilib. Gənc rəssamın bu sahədə heç bir təhsili olmamasına baxmayaraq, çəkdiyi rəsimlər insanın zövqünü oxşayır. Sərgidə sulu boya və sadə karandaşla çəkilmiş rəsimlər nümayiş etdirilib. Rəsim təhsilsiz bu işə başladım. Həvəskar rəssamam. Birinci olaraq karandaşla rəsimləri üstünlük verdim. Daha sonra yağlı boyayla çəkdim və hər çəkdikcə rəsimlərin daha yaxşı alındığını gördüm. Bu işdə mənim ilk addımlarımdı. Və mən daha peşəkarlardan öyrənəcək daha çox şey var. İnşallah bundan gözəl rəsimlər çəkərəm və daha gözəl işlərlə işləri sizə nümayiş elətdirərəm. Aktyor və aktrisalarının portretləri sərgiyə gələnlərin xüsusi diqqətini cəlb edirdi. Bəli, Turan xanımın sərgisinə gəldik. Gördüm şəkillərini çox bəyəndim. Yəni peşəkar biri olmayaraq, təhsil olmayaraq yaxşı şəkillər çəkib. Hamısı çox gözəldir, çox xoşdur. Bu şəkil hətta çox xoşuma gəldi. Mən bunu gedəndə özümdən aparacağam.